Qızmar yay fəslində mövsümün yorğunluğunu istirahətlə çıxarmaq istəyənlər indidən fərqli məkan və lazımi aksesuarların əlbəttə ki axtarışındadırlar. Bəs maraqlıdır, artan tələbat ödənə bilirmi? Gəncədə bağ və çimərlik mövsümü üçün hər büdcəyə uyğun məhsul tapmaq olurmu? Ümumiyyətlə, qiymətlər hansı aralıqda dəyişir? Əməkdaşımız Nazənin Zaman mövzunu araşdırıb, elə isə izləyək. Dəniz və bağ havası arzusunda olanlar üçün əslində tətil qavramı bir ədəd çamadanla bitmir. Burada istirahəti tamamlayacaq fərqli aksesuarların alınması da mütləqdir. Sözü gedən ləvazimatların satışını indi şəhərin müxtəlif ticarət mərkəzləri həyata keçirir. Dükanlarda çimərlik üçün eynəklər, şişmə dairələr, qoluqlardan tutmuş bağ mövsümü üçün xüsusi çadırlar, oturacaqlar, manqallar, hətta müxtəlif ölçülü hovuzlara dək hər şey var. Sevindirici haldır ki, ölkənin İkinci böyük şəhərində həm çimərlik, həm də bağ mövsümü üçün lazım olan bütün ləvazimatları, aksesuarları tapmaq olar. Təbii ki, qiymətlər fərqlidir, məhsula görə dəyişir. Məsələn, indi mənim əyləşdiyim bu əyləncəli yelləncəyin qiyməti 208 AZN-dir. Daha münasib və tələbat çox olan məhsullara gəldikdə kamp çadırlarımız var. Bunların qiymətləri 60-75 manat aralığında dəyişir. Xüsusilə çimərlik aksesuarları var ki, eynəklərimiz var, 5 manatdan başlayır, 15 manat civarında dəyişir. Çadırımız var ki, 196 manatdan başlayan qiymətlə müştərilərimizə təklif olunmaqdadır. Hovuzlarımız var, xüsusilə bağ evlərində istifadə etmək üçün 18 manat aralığında başlayır, 98 manat aralığında yekunlaşır. Bağ mövsümündə əsasən maraqlanıram, manqalla əsasən dağa, bağa, yəni istirahət üçün əlverişli olduğu üçün maraqlanırdım. Qiymətlər necə, münasibdir mi? Bəli, qiymətlər uyğundur, hər çeşitlər var. Qardaşımın nəvələri var, onlara hədiyə almaq üçün bu hovuzlarla maraqlanıram. Bu virusla bağlı çimərliklərə getmək olmur, ona görə həyətdə uşaqlara bunlardan almaq lazımdır ki, körpə uşaqlara. Qoy bunları, bundan istifadə eləsinlər həyətdə. Müştərilər üçün keyfiyyət məsələsi qədər alınan məhsulun uzun ömürlü olması da vacib nüansdır. Əksər alıcılarımızda fikir formalaşması var ki, aldığımız məhsul, əşya bir mövsümdə yəni nəzərdə tutulur istifadəsi. Amma qeyd etmək istərdim ki, onun istifadəsi də istifadə qaydasından asılıdır. Ehtiyatlı və diqqətli davransalar aldıqları məhsul da bir sezon yox, 2, 3, hətta 4 sezon da gedə bilər. İstənilən halda seçim edərkən diqqət olması digər bir məqam, istifadə ediləcək məhsulun keyfiyyəti sağlamlığa təsiri ilə bağlıdır. Odur ki, qiymət amilindən asılı olmayaraq bu nüansın arxa plana atılmaması məqsədə uyğundur. Nazənin Zaman, Rüfət Vaqifoğlu, Gəncə.